Əmək və məşğulluq alt sistemi vasitəsilə 100 minə yaxın vakansiya real vaxt rejimində toplanacaq və bu bizə imkan verəcək ki, işsiz şəxslər işlə təmin olunsunlar. Bunu Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli deyib. Onun sözlərinə görə yeni alt sistem vasitəsilə kadr axtarışında yeni reallıq formalaşacaq. Vakant iş yerinə ən uyğun işçi insan faktoru olmadan uyğunlaşdırılacaq. Bu sistemlə kadr potensialının formalaşmasında yeni yanaşma olacaq. Bizim də qarşımızda belə bir çağırış durur ki, dünyada baş verən proseslərin, Azərbaycan özündə baş verən iqtisadi proseslər əmək bazarına maksimum az təsiri olsun, negatif təsiri az olsun və biz də burada çevik mexanizmlərlə biz əmək bazarının düzgün istiqamətini formalaşdıraq və cəmiyyəti, gəncləri düzgün əmək bazarı meyilləri ilə tanış edə bilək. Şirkət işə götürən vakansiya formalaşdırdığı tarixdən 5 gün ərzində məlumatları bizim vakansiya bankına daxil etməlidir. Yeni sistemdə artıq bu məcburiyyət olmayacaq, çünki vakansiyalar elə sistemin içində formalaşdırılacaqdır və işə götürənin əlavə bir iş yükü olmayacaq.